Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Mən İsmail İbrahimov. Bu videoda sizə Təhsil Nazirliyinin 22 yanvar 2022-ci il tarixində təşkil etdiyi Respublika Fən Olimpiadasının rayon mərhələsinə aid 9-cu sinif coğrafiya suallarını izah edəcəm. Başlayaq 1-ci sualdan. Fjord tipli sahillərin ən rast gəlindiyi yarımadanı müəyyən edin. Əvvəlcə görək fjordlar nədir? Fjord bilirik ki, ensiz, silindrəm yamaclı ə e, dərin körfəzlərdir. Bu körfəzlərin yaranmasında 4-cü dörd buzlaşması yaxından iştirak edir. 4-cü dörd buzlaşmalarda verilən yarımadalardan Skandinaviya yarımadasında ə e, deməli hakim olub. Ona görə də Skandinaviya da e, fiordlara Skandinaviya yarımadasında fiordlara daha çox rast gəlinir. Fiordların, yəni ensiz silindrim yamaçlı körfəzlərin olduğu sahillər fiord tipli sahillər hesab edilir. Doğru cavab A variantı. Fjord tipli sahillərə Skandinaviya yarımadasına daha çox rast gəlmək olur. Skandinaviya da Norveç ərazisində məşhur fjordlardan da biri Sognefjorddur. 2-ci sual. İqlim diaqramını təhlil edərək düzgün olan bəndi müəyyən edin. İqlim diaqramını təhlil etmək üçün ən isti və ən soyuq aylar göstəriləcək. Onların orta temperaturuna görə temperaturun illik gedişini Yağıntı göstəricilərinə görə isə yağıntının illik gedişini və miqdarını müəyyənləşdirəcəyik. Ən isti ay, ən soyuq aylar deyəndə iyul və yanvar ayları e, hesab edilir. İyul və yanvar aylarını yazaq. Hər iki ayın orta temperaturunu müəyyənləşdirək. Yanvar və iyul aylarının orta temperaturunu müəyyənləşdirək. İyunun orta temperaturu olar təxminən 23-24 dərəcə. Yanvar ayının orta temperaturu da təxminən gələr 7 dərəcə. İyul 24, yanvar 7 dərəcə. Təbii ki, şimal yarımkürəsinə aiddir. İyul ayı 24 dərəcədir. Yay aylarıdır. Yanvar ayı 7 dərəcə qış aylarıdır. 24 dərəcə iyulun orta temperaturu əlbəttə ki bu yayın isti olmasını göstərir. Deməli yay istidir. Eee 6-7 dərəcə yanvar ayının orta temperaturunun olması bu qışın mülayim olması deməkdir. Deməli yay isti, qış isə mülayimdir. Temperaturun illik gedişinə əsasən yayın isti, qışın mülayim olduğunu müəyyənləşdirdik. İndi keçək rütubətə. Rütubətə baxaq. İyul ayının ə olduğu ıı, ona yaxın aylara baxaq. Yəni iyun, iyul, avqust ayları. Baxırıq ki, az yağıntılıdır. Amma, ıı, deməli, noyabr, oktyabr, noyabr, dekabr, yanvar ayları, yəni qış ayları daha çox rütubətlidir. Ona görə qış ayları rütubətli olduğuna görə yazırıq rütubətli. Yay ayları qışla müqayisədə ə az rütubətli olduğu üçün yazları quraq. Deməli, ərazidə yay isti quraq, qış mülayim rütubətlidir. Aralıq dənizliyin tipinə uyğun gəlir. Yağıntıların illik miqdarını isə hər ayın orta yağıntı göstəricilərini cəmləməkləməyə yenə də bilərik. 1-ci ay üçün təxminən 57 mm. 57 mm. 2-ci ay üçün təxminən 42 mm. 3 ay üçün e, 40 mm, 4-cü ay üçün 60 mm, 60 mm, 5-ci ay üçün 50 mm və s. bu şəkildə hər ayın orta yağıntı göstəricilərini hesablamaqla biz orta elik yağıntının 620-630 mm arasında eee olduğunu görərik. Deməli Yay isti, quru, qışı mülayim və rütubətlidir. Orta illik yağıntıda 620-630 mm arasında dəyişir. İndi ifadələrə baxaq. 1. Yağıntının illik miqdarı 600 mm-dən çoxdur. Bəli. Aldıq 620-630 mm arası, bəlkə də bir qədər də çox ola bilər. Bir doğru ifadədir. Zakatalanın yağıntılarının illik miqdarından daha çoxdur. Zakatala Böyük Qafqazın cənub yamacında yerləşir. Bu ərazilərdə də yağıntının illik miqdarı 600-800 mm-dən üzü yuxarı 1300-1400 mm-ə qədər qalxır. Zakatalada yağışdan ilik miqdarı 1000 mm-dən çoxdur. Bizə ikinci ifadədə deyir ki, Zakatalanın yağışların ilik miqdarından daha çoxdur. Xeyr, azdır. Ona görə götürülür. İki səftdir. Krossiya okean cərəyanının olduğu yarımkürəyə aiddir. Əlbəttə ki, bu diaqram şimal yarımkürəsinə aiddir. Krossiya cərəyanı da şimali sakit okeanda yaranan. Yəni sakit okeanın şimal hissəsində yaranan bir isticari yandır. Hər ikisi də şimal yarımkürəsində yerləşir, ona görə 3 doğru cavabdır. 4. Sumatra adasının yerləşdiyi iqlim qurşağına aid iqlim diaqramıdır. Sumatra adası ekvatoriyal iqlim qurşağında yerləşir. Ekvatoriyal iqlim qurşağında da ilboy isti və rütubətli iqlim hakimdir. Təbii ki, bu da subtropik aralıq pənziliklim tipinin diaqramıdır. 4 səfdir. İlik temperatur amplitudası 25 dərəcədir. İlik amplitudunu tapmaq üçün ən isti ayın orta temperaturundan, yəni 24 dərəcədən ən soyuq ayın orta temperaturunu, yəni 7 dərəcəni çıxarıb 17 dərəcə alarıq. Təbii ki, bu da doğru olmayacaq. 6 Ait olduğu ərazidəki çayların qidalanmasına buzdaq, buzlaqlar üstünlük təşkil etmir. Bəli ə aid olduğu ərazidəki çayların qidalanması da əsasən yağış suları üstünlüyünü təşkil edir. Buzlaq suları buzlaq suları ən çox yüksək dağlıq ərazilərdə ə, deməli ə, daha çox üstünlük təşkil edir. Bu yüksək dağlıq ərazilərdən başlayan çaylar ə, çaylarda daha çox xüsusilə də kontinental iqlimə məalic olan ərazilərdəki çayların qidasında daha çox üstünlük təşkil edir. Deməli, ə, verilən iqlim diaqramına aid olan bəndlər 1, 3 və 6-dır. Doğru cavab D variantıdır. 3. Aral gölünün səviyyəsinin kəskin dəyişməsinin əsas səbəblərini müəyyən edin. 1976-cı ildən 2012-ci ilə qədər e, Aral gölünün səviyyəsinin kəskin şəkildə azaldığını müşahidə edirik. Görək bu azalmaya səbəb olan amillər hansılardır? 1. Amur və İli çayı üzərində qurulan su bəndləri. Səhvdir. Amur çayı Sakit Okeanə aiddir, İl çayı isə Balxaş gölünə tökülür, yəni buna səbəb deyil. Gölün yerləşdiyi ölkələrdə kənd təsərrüfatının inkişafı. Göl Özbəkistan və Qazaxstan dövlətlərinin arasında yerləşir. Təbii ki, burada kənd təsərrüfatının inkişafı əsas səbəblərdən biridir. İki doğrudur. İtəsvir təbəlanın hərəkəti səhvdir, aidd deyil. Bu göldən Türkmənistan ərazisindən çəkilmiş suvarma kanalı səhvdir. Türkmənistanlılar bölə töklən Qaraqum kanalı üzrə isəm Amudəryə çayından Qaraqum kanalı çəkilib. Göldən kanal çəkilmir çünki duzlu göldür ordan kanal necə çəkilə bilər? Xüsusilə də suvarma kanalı. Ona görə səhvdir. Qaraqum suvarma kanalının fəaliyyətə başlaması bəli. Dünyanın ən uzun suvarma kanalıdır. Deməli Amudəryə çayından bu Qaraqum kanalının çəkilməsi əsas səbəblərdən də biridir. Sırdəryə çayının suvarmada geniş istifadə edilməsi bəli. Ümumiyyətlə Aral gölünə tökülən Amudəryə və Sırdəryə çaylarının sularının çox hissəsinin suvarmaya e, sərf olunması Aralın e, səviyyəsinin kəskin şəkildə azalmasına səbəb olmuşdur. Doğru cavab 2 5 6 B variantı. 4-cü <coughs> suala baxırıq. Verilmiş xəritə nəyi ifadə edir? Bu xəritə 8-ci sinif dərsliyində də verilibdir. E, Yağıntıların illik miqdarını enliklər üzrə göstərən bir xəritədir. İniş yağıntısının miqdarını göstərir. Doğru cavab A variantı. 5. Şimal yarımkürəsində yerləşən ucqar nöqtələri müəyyən edin. 1. PI burnu. Bu Avrasiya materikinin ucqar cənub nöqtəsidir. Şimal yarımkürəsində yerləşir. Doğrudur. 2. York burnu Avstraliyanın ucqar şimal nöqtəsidir. Bu ekvatordan cənubda yerləşir. Götürünür. Parinyas burnu Parinias burnu Cənub-Amerikanın ucuqar qərb nöqtəsidir. Bu da ekvatordan cənubda yerləşir, götürmürük. Cabo Branco Cənub-Amerikanın ucuqar şərq nöqtəsidir. Bu da ekvatordan cənubda yerləşir, götürmürük. Mariato burnu Şimal-Amerikanın ucuqar cənub nöqtəsidir. Ekvatordan şimalda yerləşir, götürürük. R Ras Hafun burnu Afrika materikin ucuqar şərq nöqtəsidir ki, bu da Somaliland yarımadasında, yəni ekvator xəttindən şimalda yerləşir. Doğru cavab 156 Y variantı. 6-cı suala baxırıq. Sxemləri əsasən düzgün olan fikirləri müəyyən edin. Siklonlar və antisiklonlar e, çəkilmişdir sxemdə. Əvvəlcə bu e, siklon və antisiklonların hansı yarımkürəyə aid olduğunu müəyyən edək və sonra ifadələri e, araşdıraq. 1 e, şimal yarımkürəsindəki antisiklonu göstərir. Çünki ə, şimal yarımkürəsində antisiklonlar saat əqrəbinin hərəkəti istiqamətindədir. Deməli bu şimal antisiklon antisiklon. İkinci isə cənub antisiklonudur. Cənub antisiklon. 3 şimal yarımkürəsindəki siklonu ifadə edir. Bilirik ki, şimal yarımkürəsində siklonlar sağ dəqiqəbinin əksi istiqamətində, sağ dəqiqəbinin hərəkətinin əksi istiqamətində kənardan mərkəzə doğru hərəkət edir. Yazıram şimal siklon siklon. 4 isə cənub siklonu göstərir. Burada da sağa doğru bir istiqamətində hava kənardan mərkəzə doğru hərəkət edir. Cənub siklon. İndi e, ifadələri müəyyənləşdirək. 1. 4-cü sxemdəki vəziyyət bütün yarımkürələrdə müşahidə edilə bilər. 4-cü sxemdəki vəziyyət cənub siklonunu göstərir. Bu siklon cənub yarımkürəsi üçün səciyəvidir. Yəni bütün yarımkürələrdə ola bilməz. 1 sağdır. 2. 3-cü sxemdəki vəziyyət Abşin cənub-şərqindən müşahidə edilə bilər. 3-cü sxemdəki vəziyyət şimal siklonunu göstərir. Bilirik ki, Abşin cənub-şərq hissəsində də qəsrqa, tropik siklon olan qəsrqa, tornadolar müşahidə edilir. 2 doğrudur. 3. 1-ci və 3-cü sxemdəki vəziyyətlər ən yarımkürədə müşahidə edilə bilər. Hər ikisi şimal yarımkürəsindədir. Təbii ki, bu da doğru ifadədir. 3 doğrudur. Sonra. 4. 2-ci və 4-cü sxemdəki vəziyyətdə NN hava müşahidə edilir. 2-ci vəziyyətdə mərkəzdə yüksək təzyiq NN havadır, amma 4-cü e, sxemdə isə mərkəzdə havan qalxan hərəkəti alçaq təzyiqdir. Ona görə 4 səhvdir. 5. 1-ci və 3-cü sxemdəki vəziyyəti müşahidə edildi. Yarımkürədə bütün küləklər sağa meyl edir. Hər kəs şimal yarımkürəsindədir. Bilirik ki, Coriolisin təsiri ilə şimal yarımkürəsində də küləklər sağa meyl edir. Bu da doğrudur. 235. 3 və 4-cü sxemdəki vəziyyətin müşahidə olunduğu ərazilərdə çayların səviyyəsinin azalacağını proqnozlaşdırmaq mümkündür. 3-cü və 4-cü sxemdəki vəziyyətin müşahidə olunduğu ərazilərdə 3 şimal yarımkürəsində siklondur, 4 cənub yarımkürəsində siklondur. Təbii ki, siklon baş verirsə küləkli, buludlu, yağışlı hava şəraiti olacaq, yağış yağacaq. Bu da ki ərazidəki çayların səviyyəsinin artacağına proqnozlaşdırmağa imkan verir. Yəni yağış yağarsa əlbəttə ki ərazidən axan çayların suyunun səviyyəsinə təsir göstərəcək. Altıda səhvdir. 2 3 5 doğru cavab C variantı. 7-ci suala baxırıq. Alta su elektrik stansiyasının yerləşdiyi ölkə üçün xarakterik xüsusiyyətləri müəyyən edir. Alta ses Norveçə məxsusdur. Norveçdə yerləşir bu su elektrik stansiyası. Yəni Norveç üçün xarakterik xüsusiyyətləri müəyyən edəcək. 1. Adam başlan düşən elektroenerji stansiyası görə dünyada birinci yerdədir. Bu doğru ifadədir. 2. Bu ölkədə çayların ağaz ağaç axıdılma imkanları məhduddur. Xeyr. Elə bu ölkədə yerləşən çaylar həm hidroenerji əhəmiyyətli olduğuna görə həmçində e, belə deyək ağac axıdılmasında istifadə olunur. Yəni hidroenerji ehtiyatları bol olduğu üçün e, üzərinə çoxlu say elektrik stansiyası tikilib, ölkədə 937 su elektrik stansiyası tikilib. E, yəni çaylardan həm elektrik enerjisi istehsalında, həmçində ağac axıdılmasında istifadə edilir. 2 səfirdir. 3 inkişaf etməkdə olan ölkədir. Bilirik ki, Norveç inkişaf etmiş ölkədir. 4. Sahillərini bir okean suları yuyur. Norveç e, sahillərini şimaldan şimal buzlu okean suları, qərbdən cənubdan Atlantik okeanına aid olan sular yuyur. Deməli bu ifadə də səhvdir. Yerləşdiyi qitənin, yəni Avropa qitəsinin ən ucuqar nöqtələrindən biri ərazisində yerləşir. Avropanın ən ucuqar şimal nöqtəsi Nordkinməs Norveç ərazisindədir. 5. Doğrudur. Sahəsinə görə dünyanın ən böyük ölkəsini, yəni Rusiya ilə həmsərhəddir, bəli. Skandinaviya yarımadasının şimalında e, Rusiya ilə sərhəddə maliçdir. 1 5 6 doğru cavab A variantıdır. 8-ci suala baxırıq. Əhaliyə aid bir məsələdir. 2010-cu ildə birinci regionun əhalisi ümumisi 26 milyon nəfər, təbii artım isə hər 1000 nəfərə 28 nəfər. İkinci regionda əhalinin ümumi sayı 32 milyon, təbii artım isə hər 1000 nəfərə 9 nəfər olduğunu nəzərə alaraq regionların mütləq artım fərqlərini müəyyən edir. Əvvəlcə hər bir regionun ümumi əhalisini və hər 1000 nəfərə düşən əhali artımını qeyd edək. Ümumi əhali 26 milyondur. milyon. Təbii artım hər 1000 nəfərə 28 nəfər artır. Biz birinci növbədə hər bir regionun mütləq təbiə artımını tapaq. 1000 nəfərə düşən təbiə artımı bizə verilib. Bizə lazımdır 26 milyon nəfərə düşən mütləq təbiə artımı. 1000 nəfərə 28 nəfər təbiə artımı varsa, görə 26 milyon nəfərə neçə nəfər olar? 26 milyon x. Buradan x-i tapsaq x bərabərdir 26 milyon vur 28 böl 1000. Bu 1000 milyonla ixtisar edir. 160 0 idi, 3 0 ixtisar etdi, 7 qaldı, 3 0. Yəni 26 vuraq 28 minə. Daha doğrusu 26 min vuraq 28-ə. Bu da eləyəcək 728 min. 1-ci regionun mütləq təbii artımı 728 mindir. İndi ikinciyə baxaq. Ümumi əhali verilib 32 milyon. Hər 1000 nəfərə düşən təbii artım isə neçə nəfərdir? 9 nəfərdir. Yenə də 1000 nəfərə düşən artım var. Görək mütləq təbii artım nə qədərdir? 32 milyona da x. X-i tapsaq, x, tapsa, x bərabərdir yenə də 32 milyon / 9 / 1000 ixtisar gedər bərabər olar 288 minə. Salam. Hər bir regionun mütləq təbiəti artımını tapdır. Bizdən nə soruşur? Artım fərqlərini müəyyən edir. Fərqi də müəyyən etmək üçün 3-cü 728 minlə 28 minlə çıxacağıq 288 minə. Bərabər olacaq 440 min. Cavab B variantı. 9. Mədən sənayisi tərəfindən çirkləndirilmiş torpaqların məhsuldarlığının bərpa olunması prosesi adlanır. Bu rekultivasiya e, prosesidir. E, yəni sənaye tullantıları ilə tamamilə çirklənmiş, yararsız hala düşmüş torpaqların yenidən bərpa olunması rekultivasiya adlanır. İnversiya temperaturun yüksəklikə doğru artmasıdır. Rezervasiyalar Əhalinin məskunlaşması təsərrüfat fəaliyyəti üçün xüsusi ayrılmış ərazilərdir. Transgresiya dənizin quruya doğru irəliləməsidir. Emigrasiya isə ölkədən əhalinin getməsidir. Doğru cavab C variantı. 10-cu suala baxırıq. Sxemdə göstərilən yarımada üçün xarakterik xüsusiyyətləri məyin edin. Bu, Yutlandiya yarımadasıdır. Yutlandiya yarımadasında iki dövlət yerləşir bilirik ki, biri Danimarka dövləti və yarımadanın cənub hissəsində Almaniyanın bir hissəsi. Yəni Almaniya və Danimarkaya məxsus bir yarımadadır. Bizdən nə soruşur? Yarımada üçün xarakterik xüsusiyyətlər. Əsas iki ölkəyə məxsusdur. Bəli, Almaniya Danimarka doğrudur ərazisində mülayim kontinental iqlim tipi müşahidə edilir. Qərbi Avropada olduğuna görə Atlantik okeanından gələn dəniz hava kütlələri e, yarımadaya təsirini göstərir, yəni mülayim dənizi iqlim tipi yaranır. Mülayim kontinental iqlim tipi xeyr, səhvdir. Çayları iki okeanın həvzəsinə aiddir, xeyr, Atlantik okeanının həvzəsinə aiddir. Yalnız bir okean, Atlantik okeanı aiddir. Bu da səhv ifadədir aid olduğu qitənin, yəni Avropanın ən uzaq nöqtələrindən biri ərazisində yerləşir. Bu da səhvdir. Ərazisi akumulyativ mənşəli düzəlişdir. Bəli, doğru cavabdır. 1.5 Cənub hissəsində Cəmətçilik kanalı, Çil kanalı, Almaniyada çəkilmiş Çil kanalı mövcuddur. Bəli, doğru cavabdır. 1.5.6 doğru cavab E variantı. <coughs> 11-ci suala baxırıq. Şəkildə gördüyünüz Antofagasta şəhəridir. Bu şəhərin yerləşdiyi ölkə Argentinanın qurudan ən uzun sərhədi olan ölkəsidir. Yəni Çilinin bir şəhəridir, şimal səsinə yerləşən bir şəhərdir. Bu şəhərdə illik yağıntı miqdarı çox aşağıdır. Saç tökən sahnələ yerləşir, baxırıq görürük ki, okean sahnə yerləşir. Təbii ki, buradan da soyuq Peru cəlyanı keçir deyə quraqlıq yaradır. Ona görə də yağıntı miqdarı çox aşağıdır. Bu şəhər üçün düzgün olan fikirləri mən yenidən. Baxaq. Havadan çökən yağıntı növü üstünlük təşkil edir. Bəli, bu ifadə doğrudur. Bilirik ki, Peru cərəyanı bu ərazidə quraqlıq yaradır. Bura dünyanın ən quraq yerlərindən biri olsa da, həmçində dünyanın ən dumanlı yerlərindən də biridir. Burada dumanın yaranmasının səbəbi də Ant dağlarının yamacları boyu havanın yuxarı qalxması və sıx dumanın yaranmasıdır. Yəni hava yamac boyu yuxarı qalxır və sıx duman yaranır, soyuyur sıx duman yaranır. Ona görə birinci ifadə doğrudur. Termik yüksək təzyiq sahəsinə yerləşirsə də. Termik təzyiq sahələri temperaturla bağlı yaranan təzyiq sahələridir ki, bu ekvatoriyalda, ekvatoriyel enliqlərdə termik alçaq təzyiq sahəsi, qütb enliiklərində isə termik yüksək təzyiq sahəsini yaradır. Ekvatorda il boyu havanın temperatur hissə olduğuna görə qalxanava açıq təzyiq, yəni termik qalxan təzyiq. Qütblərdə isə ilboy havanın enən hərəkəti, soyuq, ağır havanın enən hərəkəti ilə əlaqədar olaraq termik yüksək təzyiq sahəsi yaranır. Tropik və mülayim enliklərdə isə fırlanma ilə bağlı hava kütlələrinin yer dəyişməsi ilə bağlı, hərəkəti ilə bağlı təzyiq sahələridir ki, bunlar dinamik təzyiq sahələridir. Termik yüksək təzyiq sahəsi qütblərdədir. Bura tropikə düşür dinamik təzyiq sahəsidir. İki səfdir. 3. Şəhər ərazisi seismik cəhtdən sabitdir. Ant Dağlarında yerləşir. Əlbəttə ki, seismik cəhtdən aktiv bir ərazidir. Üstə səfdir. Şəhərdə illik temperatur amplitududu yüksəkdir. Bilirik ki, tropik zonalarda illik temperatur amplituduru aşağıdır. Xüsusilə də illi amplitudu da mülayim qoşaqdan, yəni ən çox da kəskin kontinental iqlim tipindədir. Bu da səfdir. Şəhər ərazisi subduksiya zonasında yerləşir, bəli. Çünki Naska tavası cənub Amerika tavasının altına gömülür. Bu proses subduksiyadır ki, təbii ki, o da həmin o zonada yerləşir. Bir də altı şəhərdə əsasən biris küləkləri sola meyl edir. Bilirsiniz ki, cənub yarımkürəsindəki küləklər sola meyl edir. 1 5 6 doğru cavab B variantı. 12-ci sual. <coughs> doğru olan fikirləri müəyyən edin. Baxaq. Aleska və Britaniya yarımadalarında ən iqlim tipi müşahidə edilir. Aleska Şimal Amerikada mülayim dəniz iqlim tipində olan bir yarımadadır. Britaniya isə Avropada, o da Avropanın qəlbində Fransaya məxsus bir yarımadadır. Mülayim dəniz iqlim tipidir. Bu doğru ifadədir. Xəzər gölü və yaxud da ki dənizində yerləşən Durnev adaları Qazaxstana məxsusdur. Kulalı, Suiti və Durnev adaları bəli Qazaxstana məxsusdur. Bu da doğru ifadədir. Yer kürəsinin diametri 12000 kilometrdən azdır səhvdir. 12756 kilometrdir, bu da ki 12000-dən çoxdur. Günəş sistemində ən çox peyk olan planet Jupiter deyil, əslində Jupiterdir. Bu da səhvdir. Mərmərə dənizinin orta duzluğu Qara dənizin orta duzluğundan daha yüksəkdir. Mərmərə dənizinin orta duzluğu 25 promili, Qara dənizin orta duzluğu isə 18 promildir. 25 18. Bəli. Daha yüksəkdir, bu da doğrudur. 6. OPEC neft idxal edən ölkələr birliyidir, səhvdir. Neft ixrac edən ölkələr birliyidir. Doğru cavab 125 D variantı. 13. Qarabağ düzündə yerləşən Sultanbud meşəsi hansı ağaclarla zəngindir? Bu saqqız ağacı. Eee, olur cavab, doğru cavab B variantı. Saqqız ağacı e, meşəsidir bu. Sultanbud məşəsi. 14. Adaları ölkələrə görə qruplaşdırın. Yava adası Böyük Britaniyaya verib səfdir. Yava adası İndoneziyaya məxsusdur. Elsmir adası Kanadaya məxsusdur, doğrudur. Korsika adası İtaliyaya verib səfdir. Korsika adası e, Fransaya məxsusdur. Siz Sardinia və Siciliya adaları İtaliyaya məxsusdur. Andaman adaları Hindistana aittir, doğrudur. Azor adaları Portuqaliyaya aittir, doğrudur. Timor Yeni Zelandiya veririb səftdir. Timor adaları e, elə e, Timor dövlətinə məxsusdur. Nə bir hissəsi Timor, bir hissəsi isə İndoneziyaya məxsusdur. Doğru cavab 2 4 5 C variantı. 15. Bering və Aralıq dənizlərinin oxşar xüsusiyyətlərini müəyyən edir. Bering dənizi saç doçanın şimalında yerleşen, Aralık dənizi isə Avrasya ve Afrika arasında yerleşen denizlerdir. Sahilde yalnız inkişaf etmiş ölçe mövcuddur, səhvdir. Aralık dənizi sahilinde həm inkişaf etmiş, həm inkişaf etmektedir olan ölkələr var. <laughs> Hemsinde Bering dənizinin sahilinde inkişaf etmiş ölkə Abış ve Rusya, inkişaf etmektedir olan ölkə Rusya var. Yani Rusya'nın inkişaf etmiş ölçeler qrupunda vermirlər. 2. İki, i̇ki materikdən axan çaylar üçün eroziya başisidir. Aralıq dənizi Afrika və Cənubi Amerika, üzr istəyirəm, Afrika və Avropa Avrasiya materikindən axan çaylar üçün eroziya başisidir. Bu doğrudur. Eee Bering dənizi isə Avrasiya və Şimala Amerika materiklərindən axan çaylar üçün eroziya başisidir. Bu doğru ifadədir. Ərasi bir işıqlama qurşanda yerləşir. Bəli, hər ikisi mülayim işıqlama qurşanda yerləşir. Yəni şimal tropiki ilə şimal qütb dairəsi arasında yerləşir. Doğrudur. Ərasi 3 yarım kürədə yerləşir. Bəli, bu da doğrudur. Aralıq dənizinin Greenwich meridyanını kəsir. Şimal, qərb və şərqə düşür. Bering dənizini isə 180 dərəcəlik meridyan kəsir. Bu da şimal, qərb və şərqə düşür. 2 3 4. Doğru cavab A variantıdır. 5-də deyir ki, əsas hissəsində orta düzlük 30 promildən azdır, səftdir. Aral dənizi nə çoxdur düzlük. Okeyandan arxipelag vasitəsilə ayrılır. Bu Bering dənizinə aiddir, amma Aral dənizi e, materiklər arasında yerləşən bir dənizdir. Doğru cavab A variant. 16-cı sual. Ölkənin ümumi daxili məhsulunun dəyəri 200 milyard dollardır. Ümumi milli məhsulun dəyəri isə 140 milyard dollardır. Bu dövlətin ölkə xariciindəki məhsulun həcmi 48 milyard dollardır. Ümumi daxili məhsulda xarici şirkətlərin payını hesablayıb. Ümumi daxili məhsul verək, ümumi daxili məhsul. Ümumi daxili məhsul ölkə daxilində qazanılan gəlirlərdir. Ölkədə yerli və ölkədə xarici. Gəlin belə yazaq bunu ölkədə xarici ölkədə yerli şirkətlərin qazandığı gəlirdir. Bu 200 milyard dollardır. Milyard. Demə, ümumi daxili məhsul 200 milyard dollardır. Ümumi daxili məhsul nədir? Ölkə daxilində il ərzində yerli və xarici şirkətlərin qazandığı gəlirlərin cəmidir. Ümumi milli məhsul ümumi milli məhsul. Bu da nə qədərdir? 140 milyarddır. milyard. Ümumi milli məhsulda isə yalnız ölkə şirkətləri iştirak edir. Həm ölkədə ə, öz ölkəsində qazanılan, həmçində ölkədən kənarda qazanılan gəlirlərin ilişəmidir. Yəni ölkədəki yerli şirkətlərlə xarisdəki yerli şirkətlərin qazandığı gəlirdir. Yəni ölkənin şirkətlərinin qazandığı gəlir ümumi milli məhsula aiddir. Bu şirkətlər həm öz ölkəsində, həmçində xaricdə qazandığı gəlirləridir. Yəni ölkə şirkətlərinin öz ölkəsində və xaricdəki qazandığı gəlirlərin cəmi onun ümumi milli məhsulunu verir. Qeyd etdik. Sonra nə deyir? Bu dövlətin ölkə xaricindəki məhsulun həcmi. Deməli bu 140 milyard dolların ümumi məhsulunda olan 140 milyard dolların 48 milyard dollarını ölkə xaricinə qazanır. O zaman ölkə daxilindəki yerli şirkətlərin qazancı nə qədər olar? 92. Yəni bu 140 milyardın 48 milyardı xaridə qazanılırsa, yerdə qalan hissəsi 92 milyard ölkədə qazanılacaq. Ölkədə qazanan bu yeni şirkətlərin qazandığı gəlir həm ümumi milli məhsulun tərkibidir, tərkibinə daxildir. Həmçində ümumi daxili məhsulda da iştirak edir. Yəni ölkədəki yerli şirkət bu 92 milyard dollar ümumi milli məhsulda da iştirak edir, eyni zamanda ümumi daxili məhsulda da iştirak edir. Yəni bunlar ikisi bir-birinə nədir? Bərabərdir. Yəni ölkədəki yerli şirkət 92 milyarddır. Burada da 92 milyarddır. Yəni həmin şirkətdir həm ümumi bunun qazandığı gəlir, həm ümumi daxili məhsulu, həm ümumi milli məhsulda iştirak edir. İndi 200 milyardın 92 milyardı ölkədəki yerli şirkət tərəfindən qazanılırsa, o zaman yerdə qalan hissəsi də, yəni 108 milyard dollar da hansı şirkət tərəfindən qazanılacaq? Ölkədəki xarici şirkət tərəfindən qazanılacaq. Doğru cavab C variantı. 17. Cədvələ əsasən doğru olmayan bəndi seçin. Bizdən doğru olmayan bənd soruşulur. Çayların adı verilib, mənsəbinin yerləşdiyi həvze verilib, bir də mənsəbinin yerləşdiyi ölkə verilib. Po çayı mənsəbinin yerləşdiyi həvze Adriyatik dənizidir, doğrudur. Mənsəbinin yerləşdiyi ölkə isə Italiyadır. Bu da doğrudur. Bizə lazım deyil. 2. Yukon çayı o fortens verilib Kanada. Yukon çayı e, tökülür Bering dənizinə, e, Abişin Alaska arasında tökülür. Deməli, doğru olmayan biri bu. 3. Iravadi çayı Siam körfəzinə yazılıb Myanmar arasında. Myanmar arasında tökülsə də, amma Andaman dənizinə tökülür. Siam körfəzindən tökülmür. Doğru olmayan biri bu. 2 3. 4. Ili çayı Balxax gölünə tökülür Qazaxstan arasında. Tökülür. Bu doğrudur. Bizə lazım deyil. 5 Dəncə çayı Ərəbistan dənizə verib İraq. İraqdan tökülür, amma İran körfəzindən tökülür. Ərəbistan dənizdə yox. Doğru olmayan biri də bu. 2 3 5 cavab B variantı. 6 Rona çayı Aral dənizindən tökülüb Fransadan. Doğrudur. Bizə lazım deyil. Cavab B variantı. 18. Ərazisindən axan çayların iki okyan hövzəsinə aid olan adaları seçin. Elə bir ada seçməli adalar olacaq ki, bunlar, bunlar iki okean arasındakı sərhəddə yerləşən adalar olacaq. Ki. Yəni buradan başlayan çayların müəyyən hissəsi bir okeana, müəyyən bir hissəsi də digər okeana gedib töküləcək. A variantına baxıram. Sumatra adası olar. Sumatradan başlayan çayların bir qismi gedib cənub içində nisən tökülər, o da ki, Sakit Okeana aittir. Bir qismi də Hind Okeanına tökülür. Kalimantan adası isə Cənubi Çin dənizinə yerləşən bir adadır. Buradan axan çayların hamısı Sakit Okean hövzasına aqılacaq. B variant, A variantı getdi. Falkland Atlantik Okeanında yerləşir. O da elə Mindanao adası Filippinə məxsus. Sakit Okeana yerləşir o adalar. B variantına baxıram. Deməli, Java e, adası. E, adası İndoneziya. Deməli, Java adası İndoneziyaya məxsusdur. Bəli. Burada da olan çayların bir qismi Hind okeanına, bir qismi Sakit okeana aid olacaq. Bu doğrudur. Odlu torpaq adası Cənub Amerika'nın cənubunda yerləşir. Sakit və Atlantik okeanları arasında yerləşir. Təbii ki, buradan da başlayan çayların bir qismi Sakit, bir qismi Atlantik okeanına axıb alacaq. Islandiya Şimal Buzlu okeanı ilə Atlantik okeanı arasında yerləşir. Buradan axan çaylar şimala doğru axanlar gedir. Şimal buz dənçinə cənuba, qərbə axan çaylar, şərqə axan çaylar isə gəlib Atlantikə töküləcək. Tasmaniyada Sakitlə Hindin arasında sərhəddir. Yenə də çayların bir kısmı Sakit, bir kısmı Hind okeanına aid olacaq. Doğru cavab elə B variantıdır. C variantında baxın, Yeni Zelandiyanı çıxarırıq. D variantında Kalapakoosu çıxarırıq. E variantında Sokotranı çıxmıvollar, Yeni Qüvünü yəni də çıxmıvollar və sair. Cavab B variantı. 19. Günəş şüalarının minimum düşmə bucağının 43 dərəcədən böyük olduğu coğrafi enliqlərdə yerləşən vulkanlar məyənidir. Əvvəlcə görək günəş şüalarının düşmə bucağının minimum düşmə bucağının 43 dərəcədən böyük olduğu enliqlər hansı enliklər ola bilər. Əvvəlcə minimum düşmə bucağının 43 dərəcə olduğu enliyi tapaq və bu 43 dərəcədən böyük olduğu enliqlər deyəndə deməli ondan kiçik enliklər, dərəcə olaraq kiçik enlikləri keçəcək. Əvvəlcə 43 dərəcə minimum, şuna bizə 43 dərəcə olan enliyi tapaq. Görək hansı enliklərə 43 dərəcə minimum düşəcək. Hə, hər hansı hər hansısa bir enliyə günəş şüasının minimum düşmə buzunu tapmaq üçün bilir ki, həmin enlikdə olsun x dərəcəli enlik. O enlikdə 23.5 dərəcəni toplayırdıq. Aldığımız cavabı 90 dərəcədən çıxırdıq. Alırdıq nəyi? minimum. Bizə də minimumu verib neçə dərəcə 43 dərəcə. Yəni verilən enliyi olsun x dərəcəlik. Bu x dərəcə eninin üzərinə 23.5-i əlavə etmişik. Aldığımız cavabı 90-dan çıxıb 43 almışıq. O zaman x + 23.5 = 90-dan 43 çıxar qalır 47 dərəcə. Buradan da x-i tapsa x = 47 - 23.5 dərəcə bu dil yer nə qədər 10.5 23.5 dərəcə. Deməli, günəş şüalarının minimum düşmə bucağının 43 dərəcə olduğu enlik 23.5 dərəcəyə uyğunlaşdır. Yəni biri 23.5 dərəcə şimal, digəri 23.5 dərəcə cəhə. İndi nə deyir? Günəş şüalarının minimum düşmə bucağının 43 dərəcədən 43 dərəcədən böyük olduğu coğrafi enliş. Əgər bunlara minimum 43 dərəcə düşürsə, minimum bu enlişlərə 43 dərəcə düşürsə, elə enlişlər var ki, ora minimum 43 dərəcədən böyük düşəcək. Əlbəttə ki, bu enlişlər tropiklərin arasında olan enlişlər olacaq. Yəni tropiklərdən üzə ekvatora doğru getdirsən o enlişlərə minimum düşmə bucağı 43 dərəcədən böyük olacaq. İndi nə deyir? Böyük olduğu coğrafi enliklə də yerləşən vulkanları müəyyən edir. Yəni qısacası tropiklərin arasında yerləşən vulkanları müəyyən edəcək. Montompell vulkanı Mərkəzi Amerikada Martin adasına yerləşən bir vulkandır. Götürəcək. Reyner vulkanı 23.5 dərəcə şimal enliyindən şimalda yerləşir. Mülayim şiklama qurşağında yerləşir minimum şübca 43 dərəcədən kiçikdir orada. Götürmürük. Orizaba vulkanı Şimal Amerika materikində o da 23.5 dərəcə şimal enliyi ilə bir qədər aşağıda yerləşən bir vulkandır. Götürəcəyik. 1 3. Ruapehu vulkanı Yeni Zelandiyada yerləşir. Bu da cənub tropik xəttindən cənubda yerləşir. Götürmürük. Pinatubo vulkanı Filippində yerləşir. Təbii ki, o da 23.5 dərəcəli enliklər arasında yerləşir. Yəni şimal yarımkürəsindən düşür. Götürəcəyik. Sonra Etna vulkanı İtaliyadadır. Təbii ki, 23.5 dərəcə şimal enindən şimalda da götürməyəcəyik. 7 Fuji Yama Yakoniyadadır. Bunu da götürməyəcəyik. Və Kerinci Sumatra adasında İndoneziyaya məxsus bir vulkandır. 1 3 5 8. 1 3 5 8 doğru cavab E variantı. 20. İnsan inkişaf indeksi Hansı beynəxaqq təşkilatın inkişaf proqnozu çərçivəsində hesablanır? Əlbəttə ki, bu BMT-nin inkişaf proqnozu çərçivəsində hesablanır. Cavabdır. 21. İnkişaf etmiş ölkələrdən sahəsi ən kiçik olanı müəyyən edin. İsveç, Yaponiya, Almaniya, Fransa, İtaliya verilib. İsveç sahəsi 450 min kvadrat kilometrdir. Yaponiya 378 min kvadrat kilometrdir. Almaniya 357000 kvadrat kilometrdir. Fransa 552000 kvadrat kilometrdir. İtaliya isə 301000 kvadrat kilometrdir. Bizdən nə soruşur? Ən kiçik, ən kiçik doğru cavab E variantı İtaliya. 22-ci sual. Veterin və Balaton göllərinin yerləşdiyi ölkələr üçün oxşar olmayan fikirləri müəyyən edin. Vetterngöl İsveçdə yerləşir, İsveç. Balaton gölü isə Macaristanda yerləşir. Macaristan. İndi İsveç və Macaristan üçün oxşar olmayan fikirləri müəyyən edəcək. Materik daxil ölkədir. Bu oxşar olmayandır. İsveç okeana çıxışı var, amma Macaristan materik daxilidir. Oxşar olmayanın biri bu. Rəsmi dövlət dili Hint Avropa dil ailəsinə məxsuddur. Bu da oxşar olmayandır. Niyə görə? Çünki İsveç Hind-Avropa dil ailəsinin german dil qrupuna aiddir. Amma Macaristanda yaşayan macarlar isə Ural dil ailəsinin finqo dil qrupuna aiddir. Estonlar da, macarlar da, finlər də bunlar finqo dil qrupuna aid olan xalqlardır. Deməli, ikidə oxşar olmayandır. Yerləşdiyi qitənin, yəni Avropa qitəsinin ərazisi 3 yarım kürədədir. Bəli, Avropa şimal, qərb və şərq yarımkürəsindədir oxşar olan xüsusiyyətdir deyə götürmürük. Ərazisindən Dunay çayı keçir. Macarstandan Dunay çayı keçir, lakin İsveçdən keçmir. 4. oxşar olmayandır. Mülaim iqlim qurşanda yerləşir. Hər ikisi mülaimdə yerləşir, oxşar da götürmürük. Rusiya Federasiyası ilə həmsərhəd deyil. Bəli, heç biri həmsərhəd deyil. Doğru cavab 1 2 4 B variantı. 23. Avstraliya materikinə aid olan xüsusiyyətləri müəyyən edin. Qərb hissəsi qədim platforma Şərq hissəsi isə qədim qırışıqlıq zonadır. Bəli. Hersin qırışıqlıq zonasında yerləşir. Bir doğrudur. Şərq hissəsi. Ən alçaq nöqtəsinin yerləşdiyi ərazi, yəni Eyir gölünün ə, ərazisi mülayim işıqlama vurşana uyğun gəlir. Bəli. Tropik, Cənub tropik xəttindən cənubda yerləşir. Bu da mülayim işıqlama vurşana aiddir. Bu da doğrudur. Gətirir. Macdonell dağları Barkley platosundan daha şimalda yerləşir. Xeyr, Barkley platosu e, şimaldadır. E, Macdonell dağları mərkəzdə yerləşir. Barkley platosundan cənubdadır. Bu ifadə səhvdir. Materik ərazisinin yarıdan çoxu yüksə təzyiq zonasında yerləşir. Bəli. Materik ərazinin 50%-dən çoxu yüksə təzyiq zonasında yerləşir. Doğrudur. Ən yüksək temperatur Darling çayının yuxarı axınında Ağarını müşahidə edirik. Yuxarı yox, orta ağarındadır. Səftdir. Daxili suların hövzələr üzrə paylanmasının ən az pay Hind oçanına aiddir. Xeyr, ən az pay sağçı oçanına aiddir. Deməli, bu da səftdir. Doğru cavab 1 2 4 C variantı. 24. Araz çayının suyu ilə qidalanan suvarma kanallarını müəyyən edin. Deməli, biz Aras çayının suyu ilə qidalanan suvarma kanalları dedikdə, Aras çayının üzərində yerləşən su anbarından başlayan kanallar götürəcək. Aras çayının üzərində yerləşir Aras su qovşağı, Aras su anbarı, Mil, Muğan su anbarı, bir də Bəhramtəpə. Təpə, təpə su anbarı. Mil Muğan su anbarından Baş Mil kanalı başlayır. Baş Mil. Behramtəpə su qovşağından isə deməli Əzizbəyov və Baş Muğan kanalı, Baş Muğan kanalı başlayır. Deməli, Araz çayının suyu ilə qidalanan suvarma kanallarını müəyyən edin. Başmil, Əzbəyev, Başmugan. Başmil, Başmugan, Əzbəyev. Doğru cavab 1 3 4 D variantı. Və nəhayət, sonuncu 25-ci sual. Xəritə sxemdə göstərilən Türk dövlət qurumlarından Başqortustan, Tva, Kabarda-Balkar və Çuvaşiya hansı rəqəmlərlə göstərilib? Başqortustan şərqi Avropada Volqa boyu Ural regionunda yerləşən bir qurumdur. Başqortustan bu 5-ə uyğun gəlir. 7 Çuvaşiyanı göstərir, 6 Tatarstanı göstərir. 5 Başqortustanı göstərir. Deməli Başqortustan oldunsa 5 qeyd edək. Tıva Sibir regionunda yerləşən Türk qurumudur. 2 Altayı göstərir. 1 Tıvanı göstərir. 3 Xakasiyanı göstərir. Altay və Xakasiya. Deməli Tıvaya uyğun gəldi 1. Sonra. Eee Kabartabalkar. Kabartabalkar. 8 Qaraçay-Çərkəzi göstərir. Qaraçay-Çərkəz. 9 isə Kabardabalkarı göstərir. Kabardabalkar. Deməli Kabartabalkarı uyğun gəlir 9. 5 1 9. Subaşda 7-ni göstərir. 5197. Doğru cavab E variantı. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərslərdə görüşənədək. Sağ olun.